Bugün Gürcüstanın diplomatik missiyalarının rəhbərlərinin illik görüşü, Səfirlərin Konferansı 2022-nin açılışı baş tutacaq. İclas iştirakçıları xarici siyasət istiqamətində ötən ilin fəaliyyətini yekunlaşdıraraq 2023-cü ilin fəaliyyət planı barədə danışacaqlar. Ölkənin xarici siyasətinin bütün vacib məsələləri, Gürcüstanın suverenliyinin və ərazi bütövlüyünün bərpasına yönəlmiş tədbirlər, Avropa və Avro-Atlantik inteqrasiya prosesi və bu yolda göstərilən səylər, eləcə də regiondakı təhlükəsizlik mühiti müzakirə olunacaq. Pandemiyadan sonra ambassadorial bu il ilk dəfə üzbəüz formatda keçirilir. Başnazir İrakli Qaribaşvili Katolikos Patriarxı taxta çıxmasının 45-ci il dönümü münasibəti ilə təbrik edib. Patriarxlıqda hökumət başçısı ilə birlikdə prezident, parlamentin sədri, qanunverici və icraçı hakimiyyətin nümayəndələri də olublar. İrakli Qaribaşvili xalq və ölkə qarşısında 2-ci İlyanın səylərini vurğulayıb. Parlament yaz sessiyasında Avropa tövsiyələri üzərində fəaliyyətini davam etdirəcək. Belə ki, bu fəaliyyət Xalq Müdafiəçisinin, Ali Ədliyyə Şurasının üzvlərinin və MSK sədrinin və üzvlərinin seçilməsi ilə bağlıdır. Bir neçə məsələ ilə bağlı parlament əksəriyyəti Venesiya Komissiyasının rəyini gözləyir. Milli Hərəkat Partiyasında 12 bəndlik planın gürcü arzusu şəraitində həyata keçirilə bilməyəcəyini açıqlayırlar. Müxalifət spektrumda əsas problemin depolarizasiya olduğunu hesab edirlər. Müxalifətin ikinci hissəsi isə razılığın əldə olunacağını ümid edir. İqtidar komandasında parlamentin artıq Avropa İttifaqının tapşırıqlarının bir hissəsini yerinə yetirdiyini açıqlayırlar. Rusiya işğalçı qüvvələri ötən sutka ərzində Ukraynanın Zaporojye vilayətində 20-dən çox yaşayış məntəqəsinə zərbələr indirib. Ukrayna ordusunun baş qərargahında Rus hərbçilərin Ukrayna ordusunun mövqelərini və yaşayış məntəqələrini raket, tank və artilleriyadan bombaladıqları deyilir. Rusiya işğalçı qüvvələri Xarkov vilayətinin Kupiansk rayonunda yenidən reaktiv yayılım atəşi sistemləri ilə zərbələr endiriblər. Ukrayna ordusunun baş qərargahında ölkənin bütün ərazisində kritik infrastruktura, hava və raket zərbələri təhlükəsinin hələ də qalmaqda olduğunu açıqlayırlar. Eyni zamanda Ukrayna müdafiə qüvvələrinin aviasiyası ötən gün ərzində Rusiya qoşunlarının cəmləşdiyi bölgələrə 2 zərbə endirib. Yeni ilin gəlişinə qədər Rusiya Ukraynalıların həyatını çətinləşdirməyə çalışacaq, lakin Ukrayna əhalisi istənilən ssenariyə hazır olmalıdır. Bu barədə Ukrayna prezidenti video müraciətində açıqlayıb, o Rusiyanın bu il bacardığı hər şeyi itirdiyini, lakin öz itkilərini Ukraynaya raket hücumlarından sonra təbliğatçıların bayram etməsi ilə kompensasiya etməyə çalışdığını açıqlayıb. Volodimir Zelenski əhalini hava xəbərdarlığına diqqətlə yanaşmağa çağırıb. Rusiya-Ukrayna istiqamətində 150 raket buraxmaqla yeni kütləvi raket zərbəsi həyata keçirməyi düşünür. Bu barədə Ukrayna Prezident Administrasiyasının müşaviri açıqlayıb. Aristovich son hücumda Rusiyanın 500-ə yaxın qanadlı raketdən istifadə etdiyini bildirib. Təəssüf ki, Qərb Ukraynadakı müharibədə vasitəçi rolunu deyil, yalnız təxribatçı elementləri işə salıb. Bu barədə Türkiyə prezidenti Ərzurum şəhərində gənclərlə görüşündə açıqlayıb. Ərdoğan Ukraynadan bütün dünyaya taxıl ixracını təmin edən tərəflər arasında vasitəçi rolunu Türkiyənin oynadığını bildirib. Türkiyə prezidenti həmçinin qeyd edib ki, Rusiya gübrələrinin dünya bazarlarına çıxarılması çətin məsələ olaraq qalır. Dağlıq Qarabağın Stepanakert şəhərinin sakinləri Laçın dəhlizinin bağlanmasına etiraz ediblər. Media tərəfindən verilən məlumatda Qarabağda erməni əhalisinin blokadada olduğunu və sərbəst hərəkət edə bilmədiyini deyən minlərlə insanın şəhərin küçələrinə çıxdığı deyilir. Aksiya iştirakçıları Azərbaycanın hərbi siyasi rəhbərliyinin beynəlxalq hüquq normalarını pozduğunu bildiriblər. Dekabrın 12-sində azərbaycanlı fəallar bölgədəki problemlərə diqqət çəkərək buna etiraz ediblər və daha sonra Laçın dəhlizində nəqliyyatın hərəkəti kəsilib. Magistral yolda olan azərbaycanlı ekologlar Ermənistanın qanunsuz hərəkətlərinə etiraz etdiklərini qeyd ediblər. Lakin yolu Rus sülhməramlılar bağlayıb.
Birinci kanalın biznes partner verilişinə ilin lideri beynəlxalq mükafatı verilib. İsveçrə və Reytinglər Asosiasiyası və Milli Biznes Reytinglər İttifaqı 14-cü mükafatlandırma mərasimində 50 gürcü və xarici şirkəti mükafatlandırıb. Bu, Gürcüstanda keçirilən yeganə beynəlxalq biznes mükafatlandırma mərasimidir. Bizneslə yanaşı ittifaqın prioritet istiqamətlərindən biri də incəsənət sahəsidir. Məlumat üçün bildirək ki, Biznes Reytinglər İttifaqı 2003-cü ildə yaradılıb və Şərq tərəfdaşlığının 8 ölkəsini birləşdirir. Ölkəmiz 2015-ci ildə onların sırasına qoşulub. Rustaveli teatrında Balaca Şahzadə yeni il tamaşasının premyerası keçirilib. Bir pərdəli tamaşanın quruluşçu rejissoru Nikolas Sabaşvilidir. Tamaşaçılar yanvarın 15-nə dək sözü gedən tamaşaya baxa bilərlər.